Salam, hər vaxtınız xeyir, hörmətli həmvətənlərim. Çexiyadan, Praqa şəhərindən salamlar var sizə. Bir yüksəklikdə durmuşuq. Biz həmişəki kimi diktatoru da unutmamışıq yapışdırmağı. Buradan Xudayar Karlovavariyə tərəf baxır. Karlovavari. Çünki bilirsiniz ki, Karlovavari'də İlham Əliyevin pis ətrafında olan məmurların villaları var və onların var dövlətləri oradadır. Xalq arasında şayələr gəzir ki, özü yaxşıdır, ətrafı pisdir. Bəs bunun özü yaxşıdırsa, ətrafı pisdirsə, biz deyirik ki, İlham Əliyevin ətrafında olan məmurların hamısı rüşvətxordur, xəyanətkardır, quldurdur, pullarımızı dağıdırlar. Niyə eşitmir bizi? Niyə bizi eşitmir? Bax, buradan o Karlovavariyə tərəf baxır. Belə, Praqanın yüksəkliyindən və onun ətrafında olan məmurlar həmin pulları Avropanın fərqli-fərqli ölkələrində yeyib dağıdırlar. Biz də barbar bağırırıq ki, İlham Əliyev, sənin ailən, sənin özün, Azərbaycan xalqının var dövlətini yeyib dağıdırsınız və Avropa ölkələrində mülklərə yatırdırsınız. Bu Çexiyada, Karlovavaredə Azərbaycan məmurlarının Azərbaycanın amansızcasına, nə bilim, qorxusuzcasına dağıdan məmurların var dövlətləri var. Və biz Praqa şəhərindən sizi salamlayırıq, gözəl xalqımız. Sizə çatdırmaq istəyirik ki, Avropanın fərqli ölkələrində, həmçinin bax bu Çexiya Respublikasında, Çex Cumhuriyyətində, necə deyərlər Türkiyə türkçəsində, Azərbaycan məmurlarının milyonları, milyardlara qədər pulları var. Prezident Hotel, halbuki kimlərində bilirsiniz, Paşayevlərin və Azərbaycan xalqının bütün varını, dövlətini, neftdən gələn var dövlətini və Rusiyada, başqa ölkələrdə qazanılan pullarımızı dağıdırlar, bax gətirirlər, Avropa ölkələrinə yatırırlar. Azərbaycanda da müəllimlərimiz, həkimlərimiz 130-150 manat maaş alırlar. Və mən bugün burada Çexiya Cumhuriyyətinin paytaxtı Praqa şəhərində sizi İlham Əliyevin, Xudayarın portretini yapışdırmışam bura. Baxın, yapışdırmışam bura. Qoy burada da tanısınlar, görsünlər ki, İlham Əliyev Azərbaycan xalqının malını, dövlətini dağıdır. Ha, Qarabağ imitasiyası ilə ölkəmizin var dövlətini yeyib dağıdırlar və heç bir Qarabağda alan deyirlər. Bax, belə bunu çatdırmaq istədim sizə ki, ətrafı yaxşıdır, ətrafı pisdir, özü yaxşıdır deyənlər bilsinlər ki, Dubayda olan villalar balaca Heydər Əliyevin villalarıdır. Leyla Əliyevanın, Mehriban Əliyevanın, Arzu Əliyevanın villalarıdır. Panamada yatırdıqları pulların hamısı bunlarındır. Və bunun özü yaxşıdır, ətrafı pisdir deməyə heç bir lüzum yoxdur. Biz durmadan deyirik ki, bunun ətrafı pisdir, amma bu heç bir tədbir görmür. Və mənə çatan məlumata görə icra başçıları artıq qaçmaq üçün ərizələr yazırlar, işdən qovulmaq üçün. Heç kimi də çıxartmır işdən, heç kimi də qovmur işdən. Çünki gəmi batdıqda, gəminin kapitanı hardadırsa, gəmi ekipajının da heyəti onunla birlikdə batmalıdır. Bunların strategiyası bu, bunların mentaliteti budur. Talan et, parçala, hökm et. Azərbaycanda insanlar bir qarın çörəyə möhtac olmalıdır. Ona görə ki, İlham Əliyev çörək vermir azərbaycanlılara. Çörək versə, azərbaycanlılar azadlığı daha da əzimlə istəyə bilərlər. Elə bax, bunu çatdırmaq istədim. Praqa şəhərindən sizi salamlayıram. Özü yaxşıdır, ətrafı pisdir söhbətinə də inanmayın. Öpürəm, bağrıma basıram sizi, bir daha efirə çıxacaq. Bununla bağlı sizinlə hələ çox danışacaq. Gözəl xalqım, Allah sizdən razı olsun, güc versin, qüvvət versin. Biz bu qayğılı, məşəqqətli, nə bilim, əyri, üyrü, dik, dağa qalxan, dağdan inən yolda qələbə qazanaq. Qonşu xalqlarımız kimi biz də azadlığımıza qovuşaq, Qarabağımızı bu rejimi aşırdıqdan sonra ələ keçirə bilək. O biri quldurlarla asan da olacaq, çünki o biri quldurlar bizim əsl düşmənlərimizdir, onları bilirik. Amma içimizdə olan İlham Əliyevin
ətrafında toplaşmış quldurlarla biraz çətindir məsələ. Çünki hamısı özünə azərbaycanlı deyir, Azərbaycan bayrağını boyunlarından asırlar, mənim kimi, mən asdığım kimi asırlar və deyirlər ki, Azərbaycanı sevirlər. Amma birbaşdan Azərbaycan xalqını talan edirlər, ölkəmizi talan edirlər və xarici ölkələrə pullarımızı qaçırdırlar. Çox sağ olun.